İstəyərdim Qüdrət bəy, bugünkü iclasla bağlı tam geniş nələr müzakirə etdiniz, nələr istədiniz? O barədə öncə tamaşaçılara məlumat verək, sonra keçək digər suallarımıza. Buyurun. Ermənistanda baş verən hadisələr birbaşa Azərbaycana təsir edir. Ona görə ki, biz Ermənistanın müharibə vəziyyətindəyik, sülh sazişi imzalanmayıb, müvəqqəti atəşkəs elan olunub 10 noyabr 2020-ci ildə. Amma Ermənistan rəhbərliyinin ağılsız belə deyək, davranışları nəticəsində atəşkəs elan olunandan az qala 4 il vaxt keçir. Biz hələ də sülh sazişi imzalaya bilmirik. Azərbaycanın müharibədən dərhal sonra təqdim etdiyi, təşrif etdiyi o 5 bənddən ibarət sülh sazişi əslində BMT nizamnaməsinin müddəaları idi. Ermənistan bunu dərhal imzalamalı idi, amma buna getmədilər. Ermənistan yenə də o, necə ki bunlar 1988-ci ildən başlayaraq ki, etnik separatizmi qızışdırdılar, sonra ona bir qanlı xarakter verdilər, bizim torpaqlarımızı işğal elədilər. 94-cü ildə Bişkekdə atəşkəs haqqında protokol imzalandıqdan sonra həmin torpaqları azad etməmək üçün ta ki 20-ci ilə qədər danışıqları mənasız yerə uzatdılar. İndi də eyni yol seçilib. Yəni Paşinyan da erməni də eyni qanın daşıyıcısıdır. Və bu qan da xarab qandır. Ona görə də bunlar hər zaman hansısa ümidlərlə yaşayırlar. İndi Paşinyan da görünür qərbdən ona verilən o ümidlərlə yaşayır və bu danışıqları uzadır. Gözləyir ki, bəlkə də onlar üçün daha əlverişli beynəlxalq bir şərait yaranacaq və onlar da bundan istifadə edib yenidən Qarabağa qayıdacaqlar, yenidən Azərbaycanın ərazilərinin bir hissəsində bizim belə deyək, dövlət suverenliyini aradan qaldıracaqlar, orada erməni muxtariyyəti quracaqlar, ən pis halda və s. özü də beynəlxalq təhlükəsizliyi altında. Sözsüz ki, Azərbaycan da buna getməyəcək. Dövr dəyişib, amma onlar bunu qəbul eləmirlər. Paşinyan özünü sülh tərəfdarı kimi göstərmək istəyir. Amma həqiqi mənada onun da belə bir niyyəti yoxdur. O danışıqlar uzadır. Dəfələrlə mən əvvəllər müsahibələrimdə deyirdim ki, Paşinyan gec-tez ya terror vasitəsilə öldürüləcək, ya da o devriləcək hansısa formada. Ona görə onun elə erməni xalqına ən böyük xidməti olar ki, tez Azərbaycanla bir sülh sazişi imzalasın, amma o buna getmir. İndi baxın, başlayıb Hindistandan silah alır, nə bileyim, Fransadan silah alır. Bu silahlar sənin nəyinə lazımdır? Ermənistanın təhlükəsizliyi üçün Ermənistan Azərbaycanla sülh sazişi imzalamalıdır. Yəni o ən azından bunu başa düşməlidir. Amma o başladı silahlar almağa. Əslində anlamadı ki, onun yenidən bu silahları alması revanşist qüvvələri ruhlandıracaq və onun üstünə qaldıracaq və onlarda da bir daxillərində inam yaranacaq ki, artıq yeni silahlar almışıq, biz Azərbaycanla bu dəfə bacara bilərik. Azərbaycanın digər işğal altındakı torpaqlarını qaytarmaya bilərik, yaxud Azərbaycanı məcbur eləyə bilərik ki, indi hansı ki o axmaq keşiş deyir ki, delimitasiya olmalıdır, amma Ermənistan Respublikasının qanunları əsasında. Görün nə qədər bu adam səfeh birisidir. Və cəmiyyətin də böyük bir hissəsi onlara dəstək verir. Paşinyanın o silahlanma siyasəti indi öz başında çatladı və Paşinyanı dəstəkləyən o Fransanın da başında çatlayacaq və bir gün Fransa görəcək ki, ona düşmən olan birisi gəlib olacaq Ermənistanda rəhbər və Fransanın ayağını kəsəcək orada. Onlar da başa düşmədilər ki, Ermənistanı silahlandırmaq yox, Ermənistana təzyiq eləmək lazımdır ki, təcili Azərbaycanla sülh sazişi imzala. Amma onlar dediyim kimi silahları verdilər, texnika verdilər, müasir raketlər verdilər və s. İndi də Hindistandan yeni müasir silahlar alır, nə bilim vertolyotlar alır və s. və ilə. Və bu yaxınlarda da biz Artilleriya tormozu qurğuları yaydı ki, alır. haubitsalar da Bəli, alınırlar. ona görə də o da sözsüz ki, həm Ermənistanda əhali arasında revanşist ruhiyyəni gücləndirdi, həm də revanşistlərin imkanlarını, təbliğat imkanlarını artırdı. Bax, Paşinyanın axmaq siyasəti bundan ibarət oldu. Və Paşinyanın, mən demişdim ki, düzdür, hələlik yenə də cəmiyyətin böyük bir hissəsi yeni müharibədən qorxur. Və yenə də əmin deyirlər ki, Azərbaycan ordusuna qarşı onlar dayana bilərlər. Yəni, böyük onları Paşinyanın 5-10 nəfər tərəfdarı qalıbsa, o da ona görədir. Amma Paşinyan təcili Azərbaycanla sülh sazişi imzalamasa, Paşinyanın yəni sonu yoxdur. Paşinyan həm də
Təkcə özü cəhənnəmə getməyəcək, həm də öz ölkəsini yenidən müharibəyə soxacaq və öz ölkəsini çətin bir durumda qoyacaq. Qoysun bir tərəfdən, ermənilər bizə o qədər acılar yaşadıblar ki, böyündə onların ki, o 1 milyon insanı ev eşiyindən didərcin salıblar, 30 il onlar məşəqqətli bir həyat yaşayırlar, bizim qaçqınlarımız, uşaqları, qız uşaqlarını təhqir ediblər, qadınlarımızı təhqir ediblər. Nə qədər bizim gənc, qəhrəman, vətənpərvər oğullarımız həyatını itirib bu müharibədə ölkəni inkişafdan saxlayıblar, ölkəmizi məcbur ediblər ki, biz silahlanmaya çox böyük pullar xərcləyik. Halbuki o pullar ölkənin iqtisadiyyatının inkişafına, sosial problemlərin həllinə, təhsilə, elmə, mədəniyyətə xərclənə bilər. Yəni, bizə çox böyük ziyan vurublar. İndi də Allah bir növ onları cəzalandırır. İndi elə Allah eləsin ki, içəridə bir-birini qırsınlar. İndi bizdə mən bu yaxınlarda müsahibələrin birində də söyləmişdim ki, bizim bəzi belə deyək də, dırnaq arasında özünü demokrat adlandıranlar, o qərbin tört öküntüləri, Azərbaycandakı tört öküntüləri. Ağızla oğuz danışırlar Ermənistanda demokratiya belə, qanun aliliyi belə. Mən bunu, buna sanki sevinirdim. Öz ürəyimdə fikirləşirəm, nəyə sevinirsiniz? Bu düşmən dövlətdir bizə. Arada bir sülh sazişi imzalanmayıb. Mən istəyirəm ki, o düşmən dövlətdə bir diktatura olsun. Özdə elə bir diktatura ki, insanlıq adına, qanun adına o ölkədə işinə qalmasın. Bu ölkənin də iqtisadiyyatı çöksün. Gənclər iş dalınca insan kimi yaşamaq üçün ölkəni tərk edib keçsinlər. Və bu ölkə bir də başını qaldırıb bizə ərazi iddiaları irəli sürməsin, yəni bizə təhlükə törətməsin. Yəni, o baxımdan indi daxildə baş verənlər onların öz işidir, amma bizim partiyanın mövqeyi bundan ibarətdir ki, əgər Paşinyan devrilsə, orada Azərbaycan dövləti revanşistlərin hakimiyyətdə möhkəmlənməsinə imkan verməməlidir. Möhkəmlənməsinə və silahlanmasına. Hansı addımlar atmalıdır Azərbaycan dövləti? Biz 1921-ci ilin oktyabrında Qars müqaviləsi imzalanıb. 300 Qafqaziya Respublikası, Rusiya Federasiyası, bir də Azərbaycan Respublikası. Və həmin Qars müqaviləsinə görə tutaq ki, Naxçıvan Muxtar Respublikasının ərazisi dəqiq müəyyənləşib və həmin ərazi başqa dövlətə verilə bilməz. O ancaq Azərbaycan Respublikasının ərazisində ola bilər. Buna baxmayaraq 1929-31-ci illərdə Zaqafqaziya Mərkəzi İcraiyyə Komitəsinin qərarı ilə Azərbaycan Mərkəzi İcraiyyə Komitəsi Naxçıvanın 15% ərazisi, təqribən 657 kvadrat kilometrlik bir ərazisini, 9 yaşayış məntəqəsində Mehri daxil olmaqla, indi Mehri deyirlər, yəni Ermənistana verir. Və bu zaman Türkiyənin mövqeyi nəzərə alınmayıb. O müddətsiz bağlanmış müqavilədir və Türkiyənin razılığı olmadan o müqavilənin şərtləri dəyişdirilə bilməzdir. Amma buna baxmayaraq, Sovet dönəmində yəni o müqaviləyə əhəmiyyət verilməyib və Naxçıvan torpaqları verilə bilməzdir. Hesab edirəm ki, həmin həm də Qars müqaviləsində göstərilir ki, Naxçıvanda yaşayan, yəni bizim soydaşlarımızın sərbəst Azərbaycanın digər bölgələri ilə yəni hərəkət etməsi imkanı olmalıdır. Yəni sərbəst hərəkət imkanı tanınır həmin müqavilə ilə insanlar. Buna görə ki, Zəngəzur artıq 20-ci ildə Nərimanov tərəfindən verilmişdi Ermənistana. Ermənistanda Sovet hökumətinin qurulması münasibətilə onlara bizim torpaqları bəxşiş kimi bağışlanmışdı, bəxşiş edilmişdi. O baxımdan, amma o Qars müqaviləsində göstərilirdi ki, heç olmasa insanların sərbəst hərəkəti təmin olunmalıdır. Və bununla da bağlı Ermənistanın öhdəliyi var. Həm də 10 noyabr 2020-ci il üç tərəfli sazişlə Ermənistan özlərinə belə bir öhdəlik götürüb. Azərbaycan Naxçıvana sərbəst gediş-gəlişi təmin edilməlidir. Maneəsiz gediş-gəlişi təmin edilməlidir. Və həmin o qanunsuz olaraq Ermənistana verilmiş Naxçıvanın o 15% torpağı üzərində də dövlət suverenliyini bərpa eləməlidir. Bundan başqa anklavlara da bizimki Kərkidir və bilirsiniz ki, Qazağın bu dəqiq 4 kəndi azad olunub, 3 kəndi hələ də da eksklav kimi Ermənistanın içərisindədir. O kəndlərə də quru yolu açılmalıdır. Hesab edirəm ki, Azərbaycan ordusu gözləməməlidir ki, orada revanşistlər möhkəmlənsinlər. Ordunu silahlandırsınlar və bizim üzərimizə daha hazırlıqlı gəlsinlər. Ona görə onlar artıq indidən, dediyim kimi, Azərbaycana yeni ərazi iddiaları ilə
çıxış edirlər və hesab edirlər ki, Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq delimitasiya aparılmalıdır. Onun üçün Azərbaycan dövləti çox qətiyyətli olmalıdır. Tarixi bir şans yaranıb, bəlkə də bu da Allahın bir hökmüdür ki, biz bu yaranmış vəziyyətdən istifadə edib, xalqımızın qarşısında duran o tarixi missiyanı yerinə yetirməliyik. Naxçıvanla Azərbaycan arasında əbədi bir yolu açmalıyıq, bərpa eləməliyik. Azərbaycan dövlətini mən çağırıram ki, əgər belə bir Ermənistanda dövlət çevrilişi baş verərsə, orada qanunsuz bir xunta hakimiyyətə gələrsə, bir xunta hakimiyyəti yaranarsa, o zaman Azərbaycan dövləti dərhal ciddi qərarlar qəbul etməli və addımlar atmalı.